İlham Əliyevin imzaladığı əfv sərəncamı gerçək əfv sərəncamından daha çox əfvin parodiyasına oxşadı. Çünki baxmayaraq ki 801 nəfərə şamil olunub bu əfv sərəncamı və 463 nəfərin azadlığa çıxmağına səbəb olacaq bu sərəncam, yalnız 2 nəfər siyasi məhbus var o 463 nəfərin arasında və mən yeri gəlmişkən siyasi məhbus kimi bu əfv sərəncamı vasitəsilə azadlığa çıxan Əli Əliyevi və Elçin Məmmədi təbrik edirəm, yaxınlarını da təbrik edirəm. Amma Azərbaycan həbsxanalarında 100-ün üzərində bəzi hüquq müdafiəçilərinin hesablamalarına görə 200-ə yaxın siyasi məhbus var. Və Azərbaycan hakimiyyətinin borcuydu ki, neçə müddətdir ki, əfv sərəncamı imzalanmır, heç olmasa bu əfv sərəncamında onlarla siyasi məhbusu azad edəydi. İlham Əliyev bu əfv sərəncamını siyasi məhbuslardan faktiki yan keçirməklə mesaj verdi ki, o bundan sonra da represiya siyasətinə sədaqətlidir. Bundan sonra da onun siyasətində zorakılıq, qanunsuz həbslər, işkəncələr, bundan sonra da əsas siyasi xətt olacaq. Bunun mesajını verdi. Və mesaj verdi ki, ümumiyyətlə, məcbur olmadıqca Azərbaycanda siyasi məhbusların azad olunmasına getməyəcək. Bunun mesajını vermiş oldu. Amma biz bunun başqa cür olduğu zamanlarda xatırlayırıq. Məsələn, hörmətli izləyicilər xatırlasınlar, Mehman Hüseynova azadlıq tələbi ilə bizim keçirdiyimiz Milli Şuranın keçirdiyi 2019-cu il 19 yanvar mitingindən sonra mart ayında oldu. O zaman Novruz bayramı münasibəti ilə əfv sərəncamı və 51 nəfər siyasi məhbus bir dəfəyə azad oldu. Deməli, biz küçə və meydanlarda olanda, biz 10 minlərlə miting meydanlarını dolduranda hökumət bizimlə hesablaşır. Təkcə şikayətçilərin məktublarını toplamır, həm də siyasi məhbusları kütləvi şəkildə azad edir. 10 il müddətində azadlıqdan məhrum edilmiş insanlar vardı. Ağır cinayətlərdə ittiham olunan, qanunsuz da, əsassız da olsa, amma ağır cinayətlərdə ittiham olunan insanlar vardı, azad elədilər həmin əfv sərəncamı ilə. Amma indi Azərbaycan cəmiyyəti daha çox sıxışdırılıb deyə və sərbəst toplaşma azadlığına məhdudiyyət qoyulub deyə, müxalifətin meydanları doldurmaq imkanı yoxdur deyə xalq da hesablaşmır. Yalnız 2 nəfər azad edib, qalan deməli siyasi məhbusların sayı arta-arta gedir və bu günlərdə biz çox kədərli bir səhnəni hamılıqla müşahidə edirik. Xalq cəbhəsi Salyan rayon təşkilatının sədri Əlzamin Salayev, həmin o siyasi məhbuslardan biri, 90 gündən artıqdır ki, azadlıq naminə ölüm aksiyası keçirdir. Azərbaycanda indiyəcən olmamış bir şeydir. Siyasi məhbus 90 gündən artıq azadlıq aksiyası keçirir. O hər gün ölə bilər. Bəli, hər gün biz onun itirmək haqqında məlumat ala bilərik. Biz həddən artıq çox narahatıq. Amma Azərbaycan hakimiyyəti bunu gözə alır. Əlzamin Salayevin məhbəsdə ölməsinin ölkəmiz üçün yaradacağı bütün mənfi nəticələri gözə alır. Amma xalqa doğru, Əlzamin Salayeva doğru bir addım atmır. Bu insanı şərlənərək həbs olunmuş bu insanı azad etmir. Digər siyasi məhbusları illərlə məhbəsdə çürüdür, onlara doğru, xalqa doğru addım atmır. Çünki hələ ki, özünü buna məcbur bilmir, əziz həmvətənlər. Ona görə mən bu barədə açıq sizinlə danışıram ki, bilməliyik ki, bizə yalnız o zaman ədalətli münasibət ola bilər ki, bizim hüquq və azadlıqlarımız yalnız o zaman qoruna bilər, təmin oluna bilər ki, biz millət olaraq ayaqda olaq, öz hüquqlarımıza sahib olaq. Və bu sərəncamın bir negativ tərəfinə də mən diqqəti cəlb eləmək istəyirəm. Ümumiyyətlə, neçə müddət ki, İlham Əliyev əfv sərəncamı imzalamırdı. Novruz bayramı oldu, imzalamadı. Ondan əvvəl, demək, dünya azərbaycanlıların həmrəyli günü oldu, əfv sərəncamı olmadı. İndi bir neçə gündən sonra Azərbaycan Xalq Cumhuriyyətinin, yəni bizim dövlətimizin quruluşunun 105 illiyi gəlir. Yenə də əfv sərəncamı olmayacaq, ancaq əfv sərəncamını əlaqələndirdi atasının yubileyi ilə. Baxın, çox açıq, nümayişlərənə şəkildə bizə ifadə edir ki, bu dövlətin quruluş günündən atamın yubileyi daha önəmlidir mənim üçün. Ailə hakimiyyəti deyil də bəs nədir? Baxın, və nə qədər xalqa münasibətdə saymazyana bir mövqeydədirlər ki, yəni belə düşünə bilər, düşüncəsinə məcbur eləməyəcəyik ki, belə düşünə bilər, amma bunu necə utanmadan cəmiyyətə təqdim eləmək olar ki, bir dövlətin quruluşunun yubileyindən,
onun il dönümündən bir atanın ad günü daha önəmli ola bilər. Və həmin bu əfsərəncamı da Azərbaycan Xalq Cumhuriyyətinin il dönümünə yox, birbaşa Heydər Əliyevin yubileyinə aid edildi. Ona görə də əlisən vətənlər, hər şey Azərbaycanda şəffaf şəkildə həyata keçirilir. Baxın, korrupsiyanı şəffaf edirlər. İşgəncəni artıq Əldamin Salayevin nümunəsində şəffaf həyata keçirdirlər. Seçkiləri şəffaf şəkildə saxtalaşdırırlar. Xalqa meydan oxuyurlar şəffaf şəkildə. Bizi, Azərbaycan xalqını, Azərbaycan vətəndaşlarını saymadıqlarını, hesablaşmadıqlarını açıq şəkildə üzümüzə deyirlər. Çünki hesab edirlər ki, biz hələ azadlığa haqq eləmirik. Əksini sübut eləmək bizim vəzifəmizdir. Necə? Bütün başqa xalqlarda olduğu kimi təşkilatlanmaqla, dinc mübarizəyə hamılıqla qoşulmaqla və siyasətə qarışmadığımızla fəxr etməməklə. Bu fəxr ediləsi bir şey deyil. Öz haqqı uğrunda, azadlığı uğrunda mübarizə aparmaq hər bir insanın insanlıq halıdır. İnsan olan öz haqqını, azadlığını tələb etməyi də bacarmalıdır.